Mədinə şəhərində qaldığımız oteldə səhər və axşam yeməklərini yeyəndən sonra zəvvarlar azaddılar. İstədiyi vaxtı oteldən çıxırlar, üzü hərəmə doğru hərəkət edirlər. Qaldığımız oteldən hərəmə təxminən 3-4 dəqiqəlik məsafədir. Zikr eləyə-eləyə, Allahı yad eləyə-eləyə, Peyğəmbərə salam verə-verə hərəkət edirsən Peyğəmbərin mübarək hərəminə. Mədinə ətrafı ziyarətlərimiz bitdikdən sonra istirahət edib yenidən gəldik Həzrəti Peyğəmbərimizin mübarək hərəminin ziyarətinə. Həqiqətən insan Həzrəti Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin ziyarətindən doya bilmir. Xatəmül Ənbiya, Əşrəfül Ənbiya, bütün Peyğəmbərlərin ən üstünü Həzrəti Muhammed sallallahu aleyhi və aleyhi və səlləmin hərəmindən ayrıla bilmir. Anam, atam, övladım, bütün varım, dövlətim, hər şeyim sənə fəda olsun, ya Rəsuləllah.